Salam əziz tamaşaçılarım, əziz tamaşaçılarım. Biz artık Qəmisxanlıqdayıq. Adil Əmir yad gəlmişik. Bu güllər dörddən güllərdir. Əziz izləyicilərim. Biz Adil Əmir qəbrisinə gəlmişik. Biz hər zamanda fərdi yoxdur. Yay, quş, küləkli havada fərdi yoxdur. Buyur, baxa bilərsiniz. Artıq neçə dəfə gəlmişəm. Neçə ildir bax, Qəmisxanlıqda hər tərəfi var. Allah rəhmət eləsin, yeri cənnətdə olsun. Bütün şəhidlərinə, Azərbaycan xalqına, bütün analar, bacılar, bütün şəhidlərinə, anaların əllərini öpərik. İnşallah hər zamanda cənnətdə olacaq. Bütün Azərbaycan xalqı yanına deyirik ki, hər zamanda bak burada ne kadar şehitler var. Bak var aziz izleyicilerim. Bakın ne kadar şehitler var. Bak hamı zamanda Adil Əmir'in şekli var burada. Her zamanda Adil Əmir izleyicilerim de var. Bütün Azerbaycan halkına şehitlerim de Allah rahmet eylesin. Yeni cennette olsun. İnşallah ailesine səbir versin. Bütün Azərbaycan xalqının yanına deyirik. Allah şəhidlərinə Allah rəhmət eləsin. Yeri cənnətdə olsun. İnşallah məkanına görüşərik Adil Əmir. Rahat yat, yerin cənnətdə olsun. Allah rəhmət eləsin.